Salam, hər vaxtınız xeyir. Bugün sizinlə Windows 11 əməliyyat sistemi haqqında danışacağıq. Bildiyiniz kimi Dövlət İmtahan Mərkəzi bu yaxınlara qədər Windows 10 əməliyyat sistemindən istifadə edirdi. Artıq Microsoft firması öz dəstəyini Windows 10 əməliyyat sisteminə belə deyək ki, dayandırdığına görə Windows 11 əməliyyat sistemi suallarından, yəni imtahanlarda istifadə olunacaq. Bu magistraturada, dövlət qulluğu da, səfərbərlik imtahanı da, əlavə təhsillə bağlı olan suallarda da Windows 11 ilə bağlı artıq suallardan istifadə olunacaq. Windows 11 əməliyyat sistemi ilə bağlı gələn yeniliklərdən danışaq. Bu gün iş masasından danışaq, iş masasının konteks menusundan danışaq, taskbardan danışaq, start menudan danışaq. Belə deyək də, ayrı funksiyalardan danışaq. Bugünkü belə deyək də, hissələrimiz bunlardan ibarət olacaq da. Yəni, bugün bu hissələrdən danışacağıq. Növbəti dərsimizdə də müəyyən hissələrindən Windows-un danışacağıq. Yəni, Windows əməliyyat sistemi biraz böyük dərs olduğuna görə bunu mərhələlərə bölüb keçəcəyik. Gəlin müəyyən qədər Windows 11 ilə bağlı gələn yeniliklərdən danışaq, sonra keçək yavaş-yavaş əsas hissələrə. Deməli, bildiyiniz kimi Windows-un versiyaları var da, 95, 98, nə bilim, belə deyək də, 2000, Millennium, 8, 8.1, Windows 10, XP, Windows Vista kimi növləri var. Bugünkü dərsimiz artıq Windows 11-dir. Windows 11-in növləri var. Yəni versiyaları var. Windows Home var, Windows Pro var, Workstation var, Interface var, Education var. Gördüyünüz kimi, bax, bu qaydada belə növləri var. Sizə sadəcə olaraq onların hardasa adları lazım ola bilər. Yəni, onların xüsusiyyətləri, yəni, bunlar hər biri bir-birindən öz xüsusiyyətlərinə görə müəyyən qədər fərqlənir. Yəni, bunların içərisindən sadəsi belə Home versiyasıdır, evdə istifadə olunur. Bir növ öz xüsusiyyətlərinə görə bir-birlərindən fərqlənirlər. Windows 11 əməliyyat sisteminin o xüsusiyyətləri də müəyyən qədər, yəni, burada qeyd olunubdur. Yenə deyirəm, sadəcə ola bilər ki, sizə bunun adları lazım olsun da, yəni, o qədər o xüsusiyyətləri ehtiyac deyil. Windows 11 ilə bağlı müəyyən qədər yeniliklər gəlir. Start menusu digər versiyalara nisbətən artıq ortada yerləşdirilir. Bu, o demək deyil ki, bunu biz sol küncə keçirə bilmərik, keçirə bilərik. Sadəcə olaraq normal halda ortada olur. Dizaynı da dəyişilib müəyyən qədər. Gördüyünüz kimi, dizayn dəyişikliyi yaşayıb. Bunun haqqında danışacağıq ətraflı. İkonların küncləri yuvarlaq şəkildə olub. Pəncərələrin küncləri yuvarlaq şəkildə olub. Diqqət eləsəz bunu görə bilərsiniz burada. Gördüyünüz kimi. Kənarları yuvarlaq şəkildədir. Bu gecə modu var, dark mod deyirlər, qaranlıq mod var, light mod var, ağ. Yəni, normal istifadə elədiyiniz mod. Bu daha da təkmilləşdirilir. Widgetlər kimi belə bir yeniliyimiz gəlib. Düzdür, bu Windows 10-da da var idi, amma bu belə deyək də, belə adlandırılmırdı. Belə bir yeniliyimiz də gəlib sol küncdə, start menunun yerində. Windows 10-da start menunu yeni dəyişmək olmurdu. Amma burada start menunu ortada yerləşdirə bilərsən, normalda ortada olur. Sol küncdə də yerləşə bilər. Belə deyək də, sistemin sürəti artıbdır, təhlükəsizliyimiz artıbdır, enerjiyə, yəni qənaət rejimi, yəni enerjili bataryaların, kompüterlərimizin, notebooklarımızın bataryalarının ömrünü artırıbdır bu enerjinin idarə edilməsi. Bax, belə bir şey yeniliklərimiz gəlib. O cümlədən Snap Layout funksiyası gəlibdir. Yəni, bunu da pəncərələr üzərində danışacaq. Bir növ AeroSnap funksiyasına oxşar funksiyadır. Eyni anda bir neçə pəncərə ilə işləyirik. Bunu ancaq Windows 10-da belə deyək də, AeroSnapda eləyə bilirdisə, artıq burada da mümkündür belə bir şey. Eyni anda bir neçə pəncərədən istifadə etmək. Bunun haqqında da danışacağıq. Bir növ bu virtual iş masası üçün ayrı masaüstü yaratmaq adında bir yenilik gəlib. Bir növ o toxunuşla idarə daha da rahat hala gətirilibdir. Oyunların yüklənməsinin vaxtı minimuma endirilməyə çalışılıbdır. HDR keyfiyyəti gəlib görüntülərdə, yəni oyunlarda daha canlı, necə deyim, görüntü ortaya çıxartmaq üçün təbii ki, kompüterimizin ekranı bunu dəstəkləməlidir. Bax, bu tip belə yeniliklər gəlib. İndi başlayaq əsas məsələ. Windows 11 əməliyyat sisteminin əsas komponentlərindən yavaş-yavaş başlayaq.
Windows 11 əməliyyat sisteminin əsas komponentlərindən biri onun iş masasıdır. Biri onun start menusudur. Bir də ki, task bardır. Yəni, tapşırıqlar panelı. Windows'un əsas komponentləri iş masası, başlat menusu, tapşırıqlar panelidir. Ümumiyyətlə, bəs iş masasının əsas hissələri hansılardır? İş masasının əsas hissələrindən biri, belə deyək, yenə task bardır bu aşağı hissə. Ondan başqa, burada qeyd eləmişəm, belə deyək də, Recycle bindir, Action Center fəaliyyət mərkəzidir, Start menusudur, dediyim kimi tapşırıqlar panelidir. İş masasının əsas elementləri də bunlardır. Bir də iş masasının üzərində bizim sistem qovluqlarımız yerləşir. Ümumiyyətlə, qovluq nədir? Qovluq bilirsiniz də, fayllarımızın saxlanması üçün nəzərdə tutulmuş yer. Biz qovluqlarda fayllarımızı saxlayırıq. Belə deyək də, gəlin görək, iş masasının üzərində hansı sistem qovluqları var. Birinci, This PC adında sistem qovluğumuz var. Bir növ bu qovluq, bizdə də düzülürsən, bunu düzəldim. Birinci bu qovluğumuz This PC qovluğu bizim belə deyək də, xarici yaddaş kursundan, yəni sərt diskdə saxlanan fayllarımıza, qovluqlarımıza, hər nəyimiz saxlayırıqsa orada, onlara baxmaq üçündür, belə deyək. This PC qovluğu. Bir sistem qovluğudur iş masasının üzərində. Network şəbəkə qovluğu. Bu, belə deyək də, kompüter şəbəkələrində bir növ şəbəkələrə qoşulmuş kompüterlərin daxilində saxlanan fayllara baxa bilərsən bununla. Bir şəbəkə qovluğudur. Sadəcə şəbəkə ilə bağlı müəyyən verilənlərimizi saxlayır. Şəbəkəyə qoşulmuş kompüterimizdəki fayllarımıza baxa bilərik bunu. Recycle bin silinənlərimizi saxlayır. 30 gün müddətində saxlayır. Yəni bildiyimiz zibil kutusu. Daha sonra 30 gün müddətində saxlayır. Bunun haqqında da ətraflı danışacaq bir dəfə. Users files, yəni diqqət eləsəz öz adımla bağlı. Bu, belə deyək də, sistemin istifadəçi üçün yaratdığı bir qovluqdur. İstifadəçinin verilənlərini bir növ burada saxlaması üçün nəzərdə tutulmuş bir qovluq. Bir də kontrol panel. Bu gördüyümüz nastroyka, parametrlər bölməsi. Yəni, kompüterimlə bağlı müəyyən tənzimləmələri burada həyata keçirə bilərəm. Settings pəncərəsi var, oradan da həyata keçirə bilərəm. Buradan da. Kontrol panel, yəni nastroyka, parametrlər bölməsi. Bunun haqqında danışacaq burada. Bir də iş masasının üzərində yerləşməyən bizim sistem qovluğumuz var, Libraries, kitabxana qovluğu. This PC-nin daxilindədir Libraries, kitabxana qovluğu. Belə deyək də, bir növ onun daxilində də dokument, musiqi, picture, video adında əlavə qovluqlar yerləşir. Bu da bir sistem qovluğudur. Verilənlərimizi saxlamaq üçündür. Bir növ iş masasının üzərində yerləşməyən sistem qovluğu demək. Libraries, kitabxana. Deməli, bizim iş masasının üzərində yerləşən 5 dənə qovluğumuz oldu. Bir dənə də qovluğumuz oldu ki, iş masasının üzərində yerləşmədi, amma sistem qovluğu. Gördüyümüz kimi bunlardır. Bunları sərdəli şəkildə yığaq bir kənara. Bugün sizlə danışacağıq iş masasının kontekst menusundan. Ümumiyyətlə, kontekst menu hər hansı fayl və qovluğun xassələrinə daha cəhd daxil olmaq, belə iş masasından bağlı müəyyən tənzimləmələri daha cəhd yerinə yetirmək üçün nəzərdə tutulur. Biz kontekst menunu müxtəlif yollarla aça bilərik. Bunun haqqında bir dəfə də danışacağıq. Fayl və qovluğun kontekst menusundan danışacağıq. Kontekst menunu açmaq üçün klaviaturadan Shift F10 düyməsindən istifadə edə bilərəm. Gördüyümüz kimi. Bu iş masasının kontekst menusu. Yaxud elə hər hansı fayl və qovluğun üzərinə gəlib Shift F10-u sıxmaqla da aça bilərik. Və yaxud mouse'un sağ düyməsini, iş masasının kontekst menusunu açmaq istəyirəmsə, məsələn, iş masasının boş yerində mouse'un sağ düyməsini vurmaqla da, yaxud hər hansı fayl və qovluğun kontekst menusunu açmaq istəyirəmsə, fayl və qovluğun üzərində mouse'un sağ düyməsini vurmaqla da mən onun kontekst menusunu aça bilərəm. Və yaxud klaviaturadan müvafiq düymə, onu sıxmaqla da biz iş masasının kontekst menusunu aça bilərik.
Bircə dəqiqə o düyməni sizə göstərə bilərəm görüm. Ekran klaviaturasının üzərində olmalıdır. Və belə bir ekran klaviaturasında biraz böyüdək. Və belə bir düymə. Diqqətli baxsınız. Müvafiq düyməni sıxmaqla deyəndə bu düymədən söhbət gedir. Sən kontekst menü aça bilərsən. Deməli, Shift F10 düyməsini sıxmaqla, mouse'un sağ düyməsini sıxmaqla, klaviaturadan müvafiq düyməni sıxmaqla sən iş masasının kontekst menüsünü aça bilərsən. Bu sual keçən il magistratura imtahanının birinci şansında istifadə olunan elə sualdır. Eyni zamanda Dövlət Qurulumunun 2024-cü ilin qəbul sualıdır dekabr ayının. Yəni ona görə diqqətli olmaq lazımdır. İndi bu gün danışacağıq iş masasının kontekst menüsündən. Deməli, bu boş yerdə vurduqda açılan menü görürsünüz də, bu iş masasının, yəni desktopun, Rабочий stolun kontekst menüsü. Burada bəzi əmrlər var ki, qabağında ox işarəsi var. Görürsünüz də yəni ki. Bu ox işarəsi onu göstərir ki, bunların alt əmrləri var, belə deyək. Gördüyünüz kimi, bax, diqqətli baxsınız. Deməli, burada view ilə başlayaq. View görünüş deməkdir. Bu large icon, ikonlar çox böyük göstərir. Windows 10 əməliyyat sistemində burada bunun qısa yolu yox idi, amma artıq burada var. Ctrl-Shift-2-dir qısa yolu. Gördüyünüz kimi böyük göstərir. Sonra medium icon. Medium icon normal göstərir. Gördüyünüz kimi. Ctrl-Shift-3-dir qısa yolu. Small icon isə bunu neyini daha kiçik göstərir. Ctrl-Shift-4-dir qısa yolu. Məsələ budur. Sonra burada belə bir əmrimiz var. Auto Arrange Icon əmri. Deməli, biz gəlin bunun qabağından qalçıqanı götürək. Götürdük. Diqqətli baxsaq indi. Bunun hərəsini bir tərəfə atmışıq. Düzdür? Nə olacaq indi? Deməli, bunun üzərində sağ düyməni vurun. İndi gəlin bura. Baxın, zəhmət olmasa. O dağınıq fayllarını səliqəli formada yığmaq üçün nəzərdə tutulur. Məsələ bu. İndi bəs bu əmrimiz nə iş görür? Align Contour 4 əmri. 4 tor xətt deməkdir. Elə bil iş masasının üzərində yerləşməyən, görünməyən, üzr istəyirəm, tor xəttlər var. Burada yerləşən bu ikonları, ikon bunlara deyirlər. Bax, bunun hər birinə bir ikon deyirik. İş masasının üzərində saxladığımız hər bir elementi bir ikon deyə bilərik də, yəni onun görüntüsüdür. Bir növ onların hamısını bir-birindən eyni məsafədə yerləşməsini tənzimləyir. Bax, diqqətli baxsaq. Yəni, belə deyək də, hamısı bir-birindən eyni məsafədə yerləşir. Bax, onu yerinə yetirən, bax, bu əmrimizdir. Hamısının bir-birindən eyni məsafədə yerləşməsini normalda tənzimləyir. Daha sonra, bu gördüyümüz, deməli, bu dağınıq faylları səliqəli formaya saldı, yığdı, dağınıqlığı nizamladı. Bu da hamısını bir-birindən eyni məsafədə yerləşməsini tənzimlədi ikonlar. Tor xəttlərin elə bir içərisində yığdı. Show desktop icon. Qalçıqanı götürürəm. Diqqət eləsəz, burada yerləşən bütün sistem rovluqları yoxa çıxdı. Yəni ki, bu, görürsünüz, diqqət eləyin, həmin o sistem rovluğu olmadığına görə, bunlar da passiv oldu. Show desktop icon əmri indi qayıdıb onu göstərəcək. Qabanın qalçıqlar qoysun. Məsələ budur. Sort by, bu da keçən ilin magistratura qəbul sualıdır. Birinci şansın. İş masasının üzərində yerləşən obyektləri bir növ belə deyək də düzür. Adına görə düzür. Əlifba sırasına görə, adına görə düzür. Daha sonra size, ölçüsünə görə düzür. Həcmi hansı böyükdür? Birinci o gəlir. Daha sonra tip, tipinə görə düzür. Tipinə görə düzür deyəndə diqqət etsəniz, birinci sistem rovluqlar gəlir. Sonra o birisi bloklar gəlir. Bu da data modifiyə son dəyişiklik tarixinə. Axırıncı dəfə hansının üzərində iş görmüşəm. Bax, bayaq bunun üzərində iş görmüşəm. Diqqət etsəniz, birinci bu gəldi. Həcmini də orada göstərir və diqqət etsən onun üzərində yaranma tarixini də göstərir. Yəni, bu iş masasının üzərində yerləşən obyektləri, bax, bu bölmədən biz ada görə, ölçüyə görə, tipə görə, son dəyişiklik tarixinə görə düzə bilərik. Yadımızda qalsın. Yəni, oradakı bu data modifiyə deyib, biz səhv salmayaq yaranma tarixindən. O, data modifiyə son dəyişiklik tarixinə görə düzür. Modifiyə, türklərdə bir söz var, modifiyə. Yəni, dəyişiklik olunma tarixinə görə düzür. Adına görə, ölçüsünə görə,
Tipinə görə, son dəyişiklik tarixinə görə obyektləri düzür. Burada refresh əmri var. Refresh yenilə, təzələ mənasına gəlir. Klaviatura kombinasiyası F5 düyməsidir. Ola bilər də iş masasının üzərində hər hansı bir, necə demək, iş görərsən, o tətbiq olunmaz. Nəsə qalar. Bax, onu yeniləməklə düzəldə bilərsən də. Yəni, bir növ düzür. Bu belə. Bu belə. İndi belə bir şey deyim. Burada gəlin belə bir şey deyək. Bax, bunu götürək. Bura qoyaq. Bunun adını dəyişək. Bunun adını yazaq informator. Qaydada yazdıq. Düzdür. Deməli, məsələ nədir? Dəyişdik də adını. Bizə də elə gözləyin. Başqa bir şey yazaq. Belə. Bu yeni nəsə yaradım, orada vaxt itirmək. Hə. Bunun adını dəyişək. Belə dəyişdik. İndi məsələ nədir? Bu işi gördüyümə peşman oldum da, belə deyək. Bu ando əmri sonuncu əməliyyatı ləğv edir. Sonuncu gördüyüm işi ləğv edir. Bax, bunun adını dəyişib info eləmişəm. Düzdür? Bunun adını düzəldim. Diqqət etsəz gördünüz, düzəldim. Yəni, ando əmri sonuncu əməliyyatı ləğv edir. Qısa yolu Ctrl-Z. Redo əmri isə ləğv elədiyimi təzədən bərpa edir. Bura bax. Qayıtdı imzalar. Ando sonuncu əməliyyatı, belə deyək də, ləğv elədi. Redo əmri isə sonuncu əməliyyatı qayıtdı bərpa elədi. Andonun qısa yolu Ctrl-Z-dir. Redonun qısa yolu Ctrl-Y-dir. Sonuncu əməliyyatı ləğv elədi. Ando ləğv elədiyimi təzədən bərpa elədi. Redo. Andonun qısa yolu Ctrl-Z-dir. Redonun qısa yolu Ctrl-Y. İndi məsələ nədir? Siz andonun qabağında yazılanla həm də kontekst menu vasitəsilə sonuncu görülən işi təyin edə bilərsiniz. Məsələ budur. Bunu bir dənə bura paste edək. Andonun qabağında yazılanla sən sonuncu gördüyün işi təyin edə bilərsin. Bu, məsələn, burada rename yazılıb, görürsünüz. Bu rename onun ad dəyişimi olduğunu göstərə bilər ki, sənə sənin sonuncu işin ad dəyişimi olur. Məsələ budur. Buraydı. Məsələn, bax, belə bir şey eləyək də. Gəlin belə eləyək. Yeni bir qovluq yaradaq. Buradan götürdüm də, yaratdım qovluq. Diqqət eləsən, görsən dəyişdi. Yeni nəsə yaranıbdır, onu göstərdim. Yəni, andonun qabağında yazılandan sən sonuncu əməliyyatı təyin edə bilərsən. Sonuncu əməliyyatı cut copy ilə də hardasa təyin eləmək olar. Onun haqqında danışacaq bir də. New bölməsindən yeni qovluq yaradırıq. Yeni qısa yol yaradırıq. Yeni Word sənədi yaradırıq. Yeni PowerPoint sənədi. Yeni nə istəsək buradan yarada bilər. Yeni Excel sənədi məsələn yarada bilərik. Gördüyünüz kimi yaradır. Yəni bu bölmədən biz yeni nəsə yaradırıq. Display settings. Bunu birinci deyim ki, buradan ekran şəkli dəyişilmir. Tələbələrimizin ən çox səhv saldığı hissələrdən biri budur. Buradan ekran şəkli dəyişilmir. Bax, bunu bilir. Bura daxil olaq. Deməli, buradan nə eləmək olar? Buradan biz ekran, bax, diqqət eləsən, belə deyək ki, ekran işığını azaldıb çoxalda bilər. Bu bölümdə. Yadımızda qalsın. Sonra, bax, buradan gecə modu, belə deyək də, elə bil ki, o ekranda o mavi işığı bir növ zəiflətmək üçün. Onu müəyyən vaxtla da təyin eləmək olur. Məsələn, saat 7-dən sonra mavi işıq olmasın da. Yəni, gözümüzə ziyandır da, ultrabənövşəyi şüalar var olar. Onlardan qorunmaq üçün. Buradan isə bu bölmədən elə bil rənglərlə bağlı, belə deyək də, daha effektiv, daha yəni rənglərin daha effektiv olmasını, daha kəskinliyini təyin edə bilərsin. Bu color profil bölməsindən. HDR bölməsindən belə deyək də, elə bil ki, bir növ necə izah edeyim, kompüterimizin təbii ki, əgər
belə texniki göstəricilər, yəni monitorun texniki göstəriciləri cavab verirsə, daha keyfiyyətli görüntü əldə etmək üçündür bu bölmədə, HDR formatı. Skill bölməsindən nə etmək olur? Burada biz hər şeyin ölçüsünü təyin edə bilərik. Bax, bu iş masasında görünən obyektlərin ölçüsünü təyin edə bilərik. 125 olsun, 100 olsun. Əgər məsələn, mən bunu 100 eləsəm, hər şey daha kiçik görsənəcək. 125 eləsəm, biraz nisbətən böyük görsənir. 150 eləsəm, ondan böyük görsənir. Bunu 500-ə qədər artırmaq olar. Buradan mətnlərin ölçüsünü təyin etmək olar. Yadımıza qalsın. Daha sonra belə deyək də, bir növ buradan da monitorumuzun bir növ göstəricilərini görə bilərik. Bax, bu bölmədə. Monitorumuzun göstəricilərinə baxa bilərik. Onun üçün məsələ. Bu bölmədə nə etmək olar? Display resolution. Ekran ayırd etməsi, ekran həlli, ekranın enində, uzunluğunda olan piksellərin sayını təyin edə bilərsiniz burada. Bu piksel sayı nə qədər çox olarsa, görüntünün keyfiyyəti bir o qədər yaxşı olur. Display orientation ekranı bir növ üfüqli və şairəli formada fırlamağa imkan verir. Yəni, albom formada ya portret formatında kompüterimizin ekranını fırlaya bilərik. Bax, tərsinə fırlamışam lazım. Məsələn, albom formada və ya portret formatında mən onu fırlaya bilərəm. Multiple display. Buradan da elə bil, necə deyim, əlavə monitorla bağlı müəyyən tənzimləmələrimizi yerinə yetiririk. Əlavə monitor boşanır. Onun üçün nəzərdə tutun. Bu da belə. Bir növ əgər siz kompüterinizin ekranına əlavə monitora qoşası olsanız, burada başqa bir hissədə açılır. Bax, bu hissədə, burada belə əlavə bir şey də açılır. Oradan o monitorda mı, ekranın duplikatını monitorda görsənsin, yaxud təkcə biz monitorda, yəni qoşduğumuz əlavə monitorda mı ekranı görə bilək, yaxud kompüterimin öz ekranlarını görə bilək, belə tənzimləmələri də yerinə yetirə bilərsiniz. Sonra, qrafik bölməsindən bir növ belə izah edeyim də. Bu bölmədə mənim o proqramlarımın nə qədər, necə deyim, video kartdan necə istifadə elədiyini görə bilərsən bir növ. Necə işlədir, yəni video kartdan necə istifadə edir və belə şeyləri görə bilərsiniz. Sonra, position on screen indicator. Bu bölməyə daxil olsaq, bir növ belə izah edeyim də. Buradan elə bil, bax, necə deyim, bildirişlərimlə bağlı müəyyən tənzimləmələri buradan da yerinə yetirə bilərsən. Bunu personalda bir dəfə də danışacağım bu bölməni. Bildirişlərimlə bağlı müəyyən tənzimləmələri yerinə yetirsən, bu hissəni personal fərdiləşdir bölməsində bir də danışacağım. Orada danışacağım. Belə, buradan başqa işinə qalmıyor. Sonra keçək personala. Personal fərdiləşdir deməkdir ingiliscə tərcümədə. Deməli, burada nə etmək olar? Buradan personalization bölməsindən burada background bölməsi var, gördüyünüz kimi. Background-da daxil olaraq şəkildə ekran şəklini buradan təyin edirsən. Ekrana sən picture, şəkil yerləşdirə bilərsən. Onda aşağıda belə bir hissə çıxır, danışacağıq o haqda. Və yaxud rənglər ardıcıllığını təyin edə bilərsən. Bax, diqqət edirsən, buradan istədiyin rəngi seçə bilərsən. Bax, bu dəqiqə ekrana baxası olsaq, gördüyünüz kimi, bax, burada görsənir. Və indi bura daxil olası olsaq, bu background-ın daxilinə, buradan rənglərlə yanaşı slaytlar ardıcıllığını da təyin edə bilərsiniz. Slaytlar görsənir. Onda iş masasının kontekst mevzusunda Next Desktop Background adında əlavə əmr çıxır. Hansı ki, növbəti slayda keçmək üçün. Gördüyünüz kimi. Məsələ bax bu. İndi keçək o bölməyə yenə personala. Deməli, sonra buradan sistemin özünün bizə məsləhət gördüyü o müəyyən qədər şəkillər var. Bunda diqqət eləsək, ümumiyyətlə o əmrlərin hamısı itir və belə özü avtomatik o şəkillərdə dəyişir. Məsələn, onun üçün nəzərdə tutulur. Sonra, bizdə deyək də, bir dənə qayda ilə picturədən davam edir. Deməli, buradan nə etmək olar? Buradan sistemin özünün bizə məsləhət gördüyü müəyyən şəkillər var. Onları yerləşdirə bilərik. Və yaxud kompüterimin öz yaddaşından, bax, bunu vurmaqla bu bölmədən şəkil gətirə bilərəm. Və belə deyək də, yaxud da özünün istədiyin şəkil burada varsa, buradan da əlavə edə bilərsən. Və bizə lazımdır nə?
Şəklin ekranda yerləşmə rejimləri. Dövlət İmtahan Mərkəzi həm dövlət qulluq imtahanında, həm magistratur imtahanlarında dəfələrlə bu sualları istifadə edib. Yəni, bax, bu gördüyümüz bu sualları istifadə edib. Şəklin ekranda yerləşmə rejimləri. Birinci, bunu tələbə, hər bir tələbə, yəni Windows-la bağlı dərs öyrənəndə bunu öyrənməlidir. Yəni, Windows dərsini öyrənəndə bunu öyrənməlidir. Fildir, fitdir, stretchdir, tile'dır, center'dir, spandır. Bunun xüsusiyyətlərini də hamısının, bunların adlarını da əzbər bilməlidir hər bir tələbə. Bunun üçün də mütəmadi olaraq bunları təkrar etmək lazımdır. Ümumiyyətlə, informatikanı mütəmadi olaraq təkrar oxumaq lazımdır. Yoxsa çox tez yaddan çıxır. Və başlayaq. Qulaq asın. Şəklin ekranda yerləşmə rejimlərinə bir dənə balaca şəkil götürək. Onun üzərində danışacağım bu arada. Bax, bu fillə başlayaq. Fil doldur deməkdir. Və bu Windows 11 əməliyyat sisteminin standart halda istifadə elədiyi bir rejimdir. Bu rejimdə şəkil ekrana uyğunlaşdırılır. Yəni, kiçiksə böyüdülür, böyüksə kiçildilir. Ekrana uyğun hala gəlir. Məsələ budur. Standart halda Windows əməliyyat sisteminin susma halında istifadə elədiyi bir rejimdir bu fil rejimi. Şəkil, yenə deyirəm, böyükdürsə kiçildilir, kiçikdirsə böyüdülür, ekrana uyğun hala gətirilir. Fit rejimi də şəkil uyğunlaşdırılır. Amma məsələ budur ki, bu rejimdə şəklin o çatmayan hissələri bax, burayda da rənglənə bilir. Burada da uyğunlaşdırır, amma şəklin o çatmayan hissələr burayda da rənglənə bilir. O rəngi də özün buradan, o fit rejiminə keçəndə əlavə yer açılır. Bax, buradan təyin edə bilərsən. Gördüyün kimi. Daha sonra, bircə dəqiqə. Sonra belə bir rejim var, stretch. Stretch şəklin bayaq enindən çatmırdı, düzdür? Şəklin enindən dartdı böyükdür. Yəni, bir növ o qədər məsləhət görülməyən rejimdir bu rejim. Şəklin hansı hissəsindən çatmırsa, o hissəsindən dartıb böyüdür. Tile şəkli bütöv ekran boyunca çoxaldır. Mozaik kimi, bax, diqqət eləsə çoxaldır. Gördüyün kimi. Center isə şəkli düz ekranın mərkəzinə yerləşdirir. Bax, diqqəti bax. Şəkil düz ekranın mərkəzindədir, centerdədir. Məsələ budur. Burada da bunu da anlayaq təbii ki. Daha sonra span. Spanın fildən heç bir fərqi yoxdur. O da şəkli uyğunlaşdırır. Amma məsələ budur ki, bu əlavə monitor qoşanda daha keyfiyyətli görüntünü ortaya çıxartmaq üçün nəzərdə tutulub bu rejim. Bu span rejimi əlavə monitor qoşanda daha keyfiyyətli görüntü ortaya çıxartmaq üçün. Bəs susma halında hansı istifadə edirdik? Fil istifadə edirdik. Bu da belə. Bu da şəklin ekranda yerləşmə rejimləri oldu. Bu bölməni bir neçə yerdə görəcəksiniz. Buradan o təyin olunan o şəklin, temanın da ümumiyyətlə burada gördüyümüz temanın upsweep, desert bu formalarda təyin olunmasını təsir edir. Yəni, sən də özün buradan onu təbii ki, dəyişə bilərsən. Yəni, sən istəyin eləməlisən. Məsələ bu. Məsələn, bax, bunu tədbir eləsək, gördüyünüz kimi hər şey biraz dəyişdi görüntü. Burada da yəni o təyin olunan temanın o rəngini təyin edə bilərik. Bir də elə düzəldək. Qaldığımız yerdən davam edək. Sonra belə bir şey deyim. Başqa nə eləmək var? Başqa buradan bunlar yetərlidir. Demək, o hər şeydən danışdım. Kale bölməsi. Kale bölməsindən nə eləmək var? Choose your mode. Bax, light. Bu gördüyünüz kimi ağ modu. Dark. Gecə modu olacaq. Qaranlıq. Hər şey qara görsənib. Custom'dan da özün fərqləşdirirsən. Hansısa qara olsun, hansı sağ olsun, özünə aydın olmuş şey. Bu bir. Bunu qaytaraq düzəldir. Sonra, bəs bu nədir? Bu bölmədən nə eləmək var? Bu bölmədən elə bil ki, bir növ, bax, diqqətli bax, bu əmrimiz pasiv, düzdür, hal-hazırda pasivdir. Bax, diqqətli baxsaq,
Arxada necə görsənir hər şey ilə? Ağ rənglə görsənir, düzdür. İndi gəlin bunu bir dənə aktivləşdirək. O belə bir şey deyil. Qaytaraq həmin elədiyini bildirin. Bax, diqqət eləsəz, arxada olan pəncərə bir növ görsənir. Daha estetik görsənir də hər şey, daha yaxşı görsənir. Və diqqətli baxsa, fərdi tuta bildikdə yəqin ki. Bax, gördünüz ki. Bu belə bir şeydir. Bax, bu effektdir. Yəni, o arxada olan pəncərənin, aktiv pəncərənin şəffaf şəkildə elə bir sənə görsənir. Accent color, buna deyirlər vurğu rəngi. Bax, diqqətli baxsaq, bax, bu ondur, offdur. Sonra əlavə də, yəni, bir növ, belə deyək də, elə bil ki, nədən, hansısa pəncərənin başlığıdır. Ümumiyyətlə, rənglə bağlı nə iş varsa dedik ki, bu kalədən təyin edilir. İndi bura baxın zəhmət olmaz. Bax, məsələn, bu vurğu rəngini təyin edir deyəndə mən nə demək istəyirəm? Məsələn, ben indi bunu bir dənə aktivləşdirdim. Diqqətli baxsan, indi gör nə olacaq. Bax, görsən, bunun rəngi dəyişdi. İndi diqqət etsən, bunların da rəngi dəyişdi. Bax, o pəncərənin kənarlarını görürsünüz, onun da rəngi dəyişdi. Pəncərənin başlıqlarına baxın, zəhmət olmasa. Onun da rəngi dəyişəcək. Qoy bir dənə dialog pəncərəsində bunu göstərəcəm. Gördünüz? Məsələ budur. Və yaxud indi belə bir şey də eləmək olar. Bizə deyək də bura daxil olub. Bu bölmədən bu kaliyə daxil olub. Məsələn, bunun qabağından bir dənə bunu passivləşdirəsi olsam, onlar elə, necə deyim, rəngsiz formada görsənir. Məsələ budur. O kənarların rəngini, pəncərə başlarının rəngini bu əmri aktivləşdirəndən sonra buradan dəyişmək mümkündür. Məsələ budur. Bu qaydada buna da deyirlər accent color, vurğu rəngini elə bil dəyişirsən. Colorin daxilindən də nəsə qalmadı. Keçək temalar bölməsinə. Temalar bölməsindən çox şey eləmək var. Yəni, çox şey üzərində iş görə bilərsiniz. Burada sən background bölməsinə keçib iş masasının fonunu təyin edə bilərsən. Kaliyə keçib pəncərənin rəngini təyin edə bilərsən. Rənglə bağlı işlər görə bilərsən. Sound bölməsinə keçib səslə bağlı müəyyən işlər görə bilərsən. Mouse kursor bölməsinə keçib mouse'un belə deyək də tədbir eləyəcəm indi. Göstəricisindən bağlı iş görə bilərsən. Bu backgrounddan danışmışıq. Bunu vursaq elə background'a keçərik. Əvvəlki yerinə. Kaliyə vursaq, kaliyə pəncərə rənglərindən bağlı iş görə bilərik. Sound'a vursaq səslə bağlı müəyyən tənzimləmələri həyata keçirə bilirik. Mouse kursor bölməsinə isə mouse'un göstəricisini bax buradan dəyişə bilərsiniz. Hər hansı bir sənə uyğun olanı seçərsən və yaxud da burada mouse'un ölçüsünü bax diqqət eləsən dəyişə bilərsən. Məsələ bu. Mən biraz böyük qoyuram ki, normalda yaxşı görünə bilsin də. Yaxud belə mouse indikator adında əmrimiz var. Məsələn, bax bunu passiv eləmişəm, indi aktiv edirəm. Sən kontrolu vuranda mouse'un yerini görə bilərsən burada. İstəsən. Diqqətli bax, aktivləşdirim, necə deyəcəm. Diqqətli basın, mouse'un yerini sənə göstərir. Bu əmrimizi aktivləşdirsə, elə bir sənin mouse'unu başqa bir mouse istəyir. Belə bir şey. Bu da toxunuşla bağlı müəyyən təsmin. Buradan təbii ki, temaları seçə bilərsən. Sənə uyğun temanı, özünə uyğun temanı buradan seçə bilərsən. Yaxud axtardığın tema buradan yoxsa, temalar bölməsinə keçid eləyə bilərsən. Buradan təbii ki, Microsoft Store açılır. O bölmədən müəyyən temanı seçib götürə bilərsən. Bu belə bir şeydir. Keçək desktop icon settings bölməsinə. Bu belə deyək də, buradan nə etmək olar? Buradan iş masasının üzərində yerləşən sistem robotlarını, məsələn, bilirsiniz də, bu danışdıqlarımız sistemdə olmadan söhbət gedir. Gizlədib görsədə bilər. Bax, diqqətli baxaq. Hal-hazırda this PC-ni, user space-ı, bax bunu, bir də şəbəkə network-u. İndi götürdüm qabağından razıqab. Bax, diqqətli baxsaq. Olur, görsənməyəcək. Bu arada siz kompüterinizdən birinci dəfə istifadə edirsinizsə, sizdə ancaq sistem qovluqlarından recycle bin görsənəcək iş masasının üzərində. Siz hara daxil olub onu düzəltməlisiniz. Deməli, keçməlisiniz, bax bu iş masasının kontekst menüsündən personal bölməsinə, oradan temalara gəlməlisiniz. Bu temalar bölməsinə desktop icon settingsi vuraraq gəlib bunların qabağına qalçıqasını yerləşdirməlisiniz. Məsələ budur. Bu qaydada bunu da anlamalıyıq. Bu da belə. Sonra
İş masasının üzərində yerləşən o sistem rolluqlarının tonunu dəyişmək olur. Yəni ki, bunu görürsünüz də, bu risk hissini hamısı. Gəldim bir dənə bunu seçdim. Change icon eləyirəm. Məsələn də, indi onu bir şey təyin edeyim. Məsələn, olsun bu. Rəmtə baxın. Onun iconunu dəyişəcəm. Bax, gördüyünüz kimi, dəyişdim. Restore default eləməklə onu əvvəlki halını bərpa eləməkdə olur. Yadımızda qalsın ki, bir dənə control panel sistem rolunun ikonunu dəyişmək olur. Yəni o görsünüz, o burada yoxdur. Bir də recycle bini silmək olmur sistem rollarından. Bax, onun kontekst menüsündə delete əmri yoxdur. Məsələ budur. Control panelin ikonu da nədir? Dəyişmək olmur. Gözləyin görüm temalar bölməsindən başqa nə qaldı? Başqa heç nə. Elə kontrast temada buradan danışdım bayaq. Həmin ki, bayaqki hissəni açır. Sonra burada nə var? Belə deyək də, look screen var. Kilit ekranla bağlı müəyyən təzminlər yerinə yetirir. Deməli, burada kilit ekranın şəklini təyin edə bilərsiniz. Təbii ki, sistemin mənə məsləhət gördüyü və yaxud şəkil təyin edə bilərsiniz, adi, özünüz seçə bilərsiniz. Bir də slaytlar ardıcılığında təyin etmək var. Yadınızda qalsın. Şəkildəki yenə kompüterimizin öz yaddaşını bu hissədən vurmaqla gətirmək olar. Və yaxud iş masasını o belə deyək də, o kilit ekranda, kilit ekran dediyim kompüteri birinci dəfə açırsınız. Bax, sistemə daxil olmamışdan qabaq qabağınıza çıxan ən birinci hissədir. Sonra parolunuzu yazır, sistemə daxil olursunuz. Bax, o hissədən danışıram. Onu buradan kilit ekranda məsələn hava haqqında məlumat görsənməsin. Bax, belə şeyləri buradan təyin etmək olar. Yadınızda qalsın. Sonra belə bir şey deyim də, burada var screen time out, screen save əmri var, onları deyək. Deməli, bu kilit ekranın vaxtını təyin edir, belə deyək də, kilit ekranın görünmə vaxtını təyin edir, belə deyək, onu buradan təyin edə bilərsən. Eyni zamanda buradan kompüterimin bataryasından bağlı, enerji sərfiyyatından da bağlı da müəyyən tənzimləmələri yerinə yetirmək. Daha sonra screen save bölməsinə daxil olsam əgər, buradan mən kompüterimi uzun müddət istifadə eləmədiyim təqdirdə, amma açıq saxladığım təqdirdə kilit ekrana müəyyən o ekran qoruyucusu var, onun gəlməsini təyin eləmək olur. Bax, ekran qoruyucusu olmasındır, düzdürmü? Məsələn, indi bax, bu formada təyin eləsəm, bir dənə bura baxaq. Bax, elə bil ki, kompüterimi uzun müddət istifadə eləmədikdə, bu ekran qoruyucusu görsənsin də, onun üçün nəzərdə tutulur. Bu da necə deyim, bu monitorlu, yəni o vaxt elektron şüa bordu monitorlarda ən çox istifadə olunur. Yəni ekran qoruyucusu, belə deyək. Buradan ekran qoruyucusunu təyin edə bilərsən. Buradan o ekran qoruyucusunun vaxtını təyin edə bilərsən. Yəni baş vermə müddəti nə qədər müddətdə baş versin. Buradan isə bunun qabağına əgər qalçıqa qoyası olsam mən, belə izah edeyim də, elə bil ki, bir növ mən kilit ekrandan qayda, yəni bu ekran qoruyucusundan çıxandan sonra məndə əgər kompüterimə parol qoymuşamsa, o parolu məndən istəyir. Mən parolu yazar, sonra sistemə daxil olarım. Yəni, bir növ ekran qoruyucusundan çıxanda parol istəyər, əgər bunun qabağına qalçıqa qoyası olsun. Bu da belə. Loop screen də bu. Text input bölməsi nədir? Text input, bu elə bil ki, o yazı yazacağım da, klaviaturada yazı yazıram, düzdürmü? Ekran, o yazı yazacağım hissənin bir növ temasını təyin edə bilərsiniz, bax burada. Məsələn, bura baxın, ekran qoruyucusunda onu görsənir, ekran klaviaturasında onu görsənir, bax bu formada görsənir və yaxud belə izah edeyim də, bax bu formada görsənir. Gördüyünüz kimi, məsələn, o yazı yazacağın yerin elə bil o temasını təyin edə bilərsin. Bu da belə. Olsun, nəzərdə tutulub. Başqa da buradan heç nə. Sonra, bu taskbarda, start menudur. Bunlar haqqında onların özündən indi danışacağım. Həmin vaxtı daxil olub danışacağım bunlardan. Buradan da fontsla bağlı, yəni şriftlərlə bağlı, sistemdə olan cəmi şriftlərlə bağlı, şriftlərin əlavə olunması, şriftlərin dəyişdirilməsindən bağlı müəyyən işlərimizi buradan təyin edə bilərik də, seçə bilərik hansı şriftdən istifadə edirik. Bu bir. Sonra personaldan sonra orada nə var? Open in terminal. Bu nə deməkdir?
Deməli, belə bir şey deyim də sizə. Bu Windows 10-da Command Prompt PowerShell adında əmrli sistem var idi. Elə bil onların daha təkmilləşdirilmiş bir versiyası da, yəni PowerShell gördüyün kimi bir növ əmrli sistemdir. Kod, komanda yazmaqla kompüterimizi idarə edə bilər. Həmin belə bir şey. Kod yazmaq. Show more option da burası olsa Windows 10 elə bil ki, köhnə menusu açılır. Sistemin köhnə standart dəyişilməz menusu açılır. Bunun haqqında, hər biri haqqında da bir danışdıq. Diqqət etsəniz, bayaqki hissələr. İndi sizə nədən danışmaq istəyirəm? Cut və kopya haqqında danışmaq istəyirəm. Belə bir şey deyim sizə. Baxın. Windows 11 əməliyyat sistemində ümumiyyətlə mübadilə buferi anlayışı var. Birinci oradan danışım, sonra gəlin bu hissə. Deməli, mübadilə buferi nədir? Mübadilə buferi bizim kəsdiyimiz və köçürdüyümüz, yəni yer dəyişimi elədiyimiz və köçürdüyümüz obyektlərimizin saxlandığı yer. Mübadilə buferi onun üçün nəzərdə tutulur. Gəlin görək mübadilə buferi nədir? Bir dəqiqə. Digital Zero Roşun müəyyən qeydlərə aparacam ona görə. Davam edək qaldığımız yerdən. Deməli, mübadilə buferi bizim cut və kopya elədiyimiz, yəni köçürdüyümüz və kəsdiyimiz obyektlərimizin saxlandığı yerdir. Müəyyən qeydləri yazmaq istəyirəm mübadilə buferi ilə bağlı. Yazım, sonra davam edək. Elə burada yazacağım. Daha doğrusu bir ağ hissə götürək, orada yazacağım. Müəyyən qədər kəsim götürüm. Bunun üzərində yazaq. Deməli, belə bir şey deyim sizə. Mübadilə buferini təsəvvür edin ki, bax, belə bir şey. Bir hovuz kimi təsəvvür edin. Cut eləyəndə ora nəsə düşür. Bir də copy eləyəndə ora nəsə düşür. Cut eləyəndə, bir də copy eləyəndə. Cut sözünün mənası yer dəyişmə deməkdir. Copy sözünün mənası köçürülmə deməkdir. Bir də paste əmri var ki, o mübadilə buferindən cut və copy elədiyimiz obyektlərimizi götürmək üçündür. Paste əmri. Yəni, yapışdır. Onun üçün məsələ tutun. İndi sizə birinci nə tip sual düşə bilər? Obyekt nə vaxt mübadilə buferinə düşür? Bir cut eləyəndə düşür, bir copy eləyəndə düşür, bir də print screen eləyəndə düşür. Yəni, ekranın şəklini çəkin. Cut sözünün mənası yer dəyişmə. Copy sözünün mənası köçürülmə demək. Yadımızda qalsın. Cut yer dəyişmədir, copy köçürülmə demək. Cut'ı sən klaviaturada Ctrl X tədbiq eləməklə yerinə yetirə bilərsən. Ctrl X. Copy'ni sən klaviaturada Ctrl, təbii ki, C-ni tədbiq eləməklə yerinə yetirə bilərsən. Yadımızda qalsın. Cut'ı Ctrl X, copy'ni Ctrl C-ni tədbiq eləməklə tədbiq edə bilərsən. Paste əmri isə Ctrl V-dir klaviaturada bir olur. Ctrl V yapışdır. Yadımızda qalsın. Paste əmri mübadilə buferindəki obyekti götürmək üçündür. Mübadilə buferinə nəsə əlavə eləmək üçün deyil. Oradakini götürmək üçündür. Bəs belə deyək də, biz bir növ nə vaxt deyəcəyik ki, obyekt mübadilə buferinə düşmür.
Harda to sözünü görsək, send to, move to, copy to. Orada mübadəl feri yoxdur. Yox. Harda to varsa, orada mübadəl feri yoxdur. Bax, bilək bu. Kontrol mouse'un sol düyməsi ilə obyekti sürüşləsək. Bu elə drag and drop texnologiyası, bir dəfə danışacaq. Shift mouse'un sol düyməsi. Nə bilim, alt mouse'un sol düyməsi. Bunların heç birində mübadilə feri yoxdur. Kontrol mouse'un sol düyməsi elə bir kopinin mübadilə ferinə düşməyən versiyasıdır. Obyektin kopyasını çıxardır, köçürür. Shift mouse'un sol düyməsi obyektin mübadilə ferinə düşmədən yerini dəyişir. Eləcə mouse'un sol düyməsi ilə sürüşləməklə də obyektin yerini dəyişə bilərsən mübadilə ferinə düşmədən. Alt mouse'un sol düyməsi obyektin mübadilə ferinə düşmədən qısa yolunu, shortcut'ını, yarılıq da deyirlər onu yaradır. Onun haqqında bir dəfə danışacağız. Bunlarda da yəni mübadilə feri nədir? Yoxdur. Yadınızda qalsın. Buraya. Və belə bir şey deyim sizə. Mübadilə bu ferini özünün açmağın qısa yolu isə Win plus V hərfidir. Bax, sən klaviaturadan Win-lə V-ni sıxmaqla mübadilə ferini aça bilərsən. Mübadilə bu feri 25 dənə obyekt özündə saxlayır. Biraz Windows 10-a nisbətən Windows 11 əməliyyat sistemindən mübadilə ferinə bax, belə bir əlavələr gəlibdir. Bilməm, belə o bax, gördüyünüz kimi belə əlavələrimizi yapışdıra bilərik də, yəni özümüz seçirik, özümüz oyun. Sonra nə belə giflər gəlibdir. Burada da əlavə olunabilir. Mübadilə ferində açmağın qısa yolu, yenə deyirəm, Win-lə V hərfidir. Yadımızda qalsın. Bu da beləcəkdir. Dediyim kimi, paste əmri mübadilə ferinin əmri deyil. Mübadilə ferinin əmridir daha doğrusu. Mübadilə ferinin nəsə əlavə eləmir. Əksinə, oradakını götürmək üçün nəzərdə tutulur. Və yadınızda qalsın. Cut eləyəndə, copy eləyəndə, klaviaturadan Ctrl X eləyəndə, klaviaturadan Ctrl C eləyəndə obyekt mübadilə ferinə düşür. Bir də print screen eləyəndə. Bir də belə deyək də, elə bu da ondan eyni şeydir. File Explorer pəncərəsinin daxilində deyək, cut copy var. Ondan eyni şeydir. Yəni, orada da cut copy eləyəndə obyekt mübadilə ferinə düşür. Cut eləyəndə, copy eləyəndə, Ctrl X eləyəndə, Ctrl C eləyəndə obyekt mübadilə ferinə düşür. Bir də print screen eləyəndə. Düşmürü də yazdım. Harda to görsək, Ctrl mouse'un sol düyməsi, Shift mouse'un sol düyməsi, Alt mouse'un sol düyməsi heç birində mübadilə feri yoxdur. Mübadilə ferini açmağın qısa yolu Win düyməsindən V hərfi oldu. Və belə deyək də 25 dənə də obyekt özündə saxlanılır. Yadımızda qalsın. Əməli yaddaşın bir hissəsidir. Cut və copy elədiyimiz obyektlərimizi saxlayır. İndi müəyyən əlavələrim var, danışacağım vaxtıdır. Gəlin bir qovluq yaradaq. Bir qovluq yaradıq. Deməli, mən nə demək istəyirəm? Gəlin bu qovluğu cut eləyək, birinci kəsir. Cut olunmuş obyektim solğun rəngdə olur. Rəngi solğunlaşır. Bir də bu da dəfələrlə imtihana düşmüş bir şeydir. Gizlədilmiş obyektimiz solğunlaşır. Bax, bir cut olunmuş obyekt solğunlaşır. Bir də gizlədilmiş obyekt solğunlaşır. Və bir şey də deyim. Gəlin birini də gizlədək. Bunu da elə burada deyim. Bir dənə də qovluq yaradaq, onu gizlədik. Bunu bax, burada da seçək. Bu dəfə də bunu gizlədik. Birini cut elədim, solğun elədim. Birini də gizlədirəm. Bizə dəqiqə xüsusiyyətlər bölməsinə daxil olub. Bunu gizlədim. Bax, ikisi də biri, bax, bu cut olunubdur, bu ikinci. Bu da gizlədilibdir. Gəlin klaviaturadan F5 düyməsini sıxaq. F5 düyməsini. Sıxaq görək nə olacaq. Bax, diqqət eləsən. Cut olunmuş obyektim F5 yeniləmək idi də. F5 olunmaqla öz solğunluğunu itirdi. Təzədən bərpa olundu. Amma gizlədilmiş obyektim nədir? Solğunluğunu itirmədi. Elə solğun da qaldı. Bunu da deyim biləsiniz. Bu da böyle. Sonra, indi nəysə. Deməli, iki halda obyekt solğunlaşdı. Bir cut eləyəndə, bir də gizlədildi. Gizlədilmiş obyektimiz F5 düyməsi yeniləməklə öz ilkin halını bərpa eləmədi. Amma cut olunmuş obyektimiz bərpa elədi. İndi gəlin bunu seçək. Nə alıq?
Gəlin bunu seçək, bir dəfə kat edirik. Kat olunmuş obyektimiz dedi ki, nə olur? Solğun olur. Bax, bunun üzərində sağ düyməni vururuq. Bayaq iş masasının kontekst menusunda paste əmri yox idi. Və yaxud köhnə menuda paste əmri pasiv idi. İndi aktiv. İş masasının kontekst menusunda indi paste əmri ortaya çıxdı. Bax, diqqət eləsən, bayaq yox idi, indi ortaya çıxdı. Baxın, belə bir şey deyim ki, kat olunmuş obyektim solğun olur və kat olunmuş obyektim cəmi bircə dəfə paste olunur. Cəmi bircə dəfə. Yaxşı, yer dəyişmə deməkdir. Yəni, buradakını tutaq ki, indi aparmadım, mən elə həmin yerdə sağladım, bura apar. Obyektin yerini dəyişir. Kat olunmuş obyektin yeri. Kat eləmək obyektin yerini dəyişdirilməsi deməkdir və kat eləmək obyekti nə varır? Solğunlaşdırır və kat olunmuş obyekti cəmi bircə dəfə paste eləmək. Və bir şey də yadınızda saxlayaq ki, belə deyək də, kat olunmuş obyektin qısa yolunu, shortcut'ını yarlıq da deyirlər ona. Yaratmaq olmur. Gəlin indi bunu diqqətli baxsan, paste əmri yoxa çıxdı. Yəni, kat olunmuş obyektimiz həqiqətən də özünüz görürsünüz ki, cəmi bircə dəfə paste oldu. Yadımızda qalsın. Bax, bir də təkrar edirəm. Kat olunmuş obyekt solğun oldu. Belə deyək də, cəmi bir dəfə paste olundu. Obyektin yeri dəyişilir kat edəndə. Kat edir, gətirir başqa yerə paste edirsən. Onda yerində qalmış. Və kat olunmuş obyekti cəmi bir dəfə yenə dediyim ki, paste edir. İndi bunu kopya edir. Bunlara niyə toxunuram? Bu imtahanlara düşə biləcək hissələrdən biri də bu. Bunlara da yaxşı bilək. Testlərinizdə də qabağınıza çıxacaq bundan bağlı. Gəlin bunu kopya edir. Bir də bu arada kat olunmuş obyektin qısa yolunu yaradanmadır. Bayaq dediyim kimi. Gəlin indi bunu kopya edir. Qısa yolda nə olduğunu indi göstərəcəm. İş masasının kontekst menusunda diqqət eləsən paste əmri də, paste shortcut əmri də ortaya çıxdı. Həm paste əmri, həm paste shortcut ortaya çıxdı. Və köhnə menuda, indi bax diqqət eləsən paste shortcut burada da ortaya çıxdı. Deməli, kopya eləmək obyekti köçürmək deməkdir. Bax, indi bunu bir dənə kopya eləmişəm, düzdürmü? Gəlin bura, paste edeyim. Bax, indi onu nə edirəm? Şu kopyasını yarattım. Kopyasını, həmin qovluğun kopyasını yarattım. Kat olunmuş obyekti cəmi bir dəfə paste edirdim, düzdürmü? Amma kopini mübadil buferindən silənə qədər paste eləmək nədir? Mümkündür. Yadımızda qalsın. Katı bir dəfə paste edilirsə, amma kopi nədir? Buferdən silənə qədər paste eləmək olur. Və kat olunmuş obyektin qısa yolunu yaradanmadım. Amma kopinin qısa yolunu indi yarada bilərəm. Bax, paste shortcut. Qısa yol haqqında bir dəfə də danışacağıq. Qısa yol real obyektdən ayağında olan ox işarəsinə görə fərqlənir. Bax, görünüşdə ayağında olan ox işarəsinə görə fərqlənir. Və funksiyası nədir? Qısa yol real obyektə gedən yoldur. Yadımızda qalsın, itirdim bu da. Qısa yol real obyektə gedən yoldur. Öz ayağında ox işarəsindən görünüşünə görə real obyektdən fərqlənir. Məsələ nədir? İndi bu iş masasının üzərində idi. Ola bilər də siz hər hansı bir fayl axtararsınız və ondan test istifadə edəsi olarsınız. Onun üçün ZIS-PC-yə daxil olarsınız. Onun üçün dokumentlərimizə daxil olarsınız. Məsələn, magistraturanın içərisinə daxil olarsınız və burada tutaq ki, bir dənə faylınız olar da sizin istifadə edədiniz. Bir faylınız o, Word faylı. Siz bu Word faylını açana qədər gör nə qədər yol gedirsiniz. Ondan sonra nə ararsınız? Bunun üzərində sağ düyməni vurarsınız. Bunun belə deyək də, belə deyək, iş masasında qısa yolunu yarada bilərsiniz ki, birbaşa onun üzərindən vurmaqla nədir? Bura daxil ola biləsiniz. Bax, diqqətli baxsaq indi, həmin o failin iş masasında qısa yolunu yaratdım. Daha bu qədər yol gəlməkdənsə elə bunun üzərindən vurmaq ona daxil ola bilər. Qısa yol, yenə deyirəm, real obyektə gedən yoldur. Qısa yol haqqında bir dəfə danışacaq bunun xüsusiyyətlərindən və bunun 7-8-ə yaxın səhv eləmirəmsə yaradılma yolu var. Hamısı haqqında bir danışacaq. Bu belə. Nə deyəcəkdim? Hə, kat olunmuş obyektin qısa yolunu yaradanmadım. Bir dəfə paste elədim cəmi, amma kopya olunmuş obyektin qısa yolunu yaratdım. Kopya olunmuş obyekt öz yerində qaldı, kopyası çıxdı, amma kat öz yerində qalmadı. Və diqqətli baxsaz, mübadilə buferindən silinənə qədər kopya olunmuş obyekti nə edə bilirəm? Paste eləyə bilirəm, yapışdıra bilirəm, qısa yolunu da yarada bilirəm. Bu da beləcək. Başa düşülməyən nəsə varsa, əlbəttə ki, soruşula da bilir.
Bunları silək. Hamısını. Qaldığımız yerdən davam. Deməli, başqa gözləyin görüm iş masasının konteks menusunda nə qaldı? İş masasının konteks menusunda heç nə qalmadı. Dediyim kimi, bunu vurmaqla da köhnə menunu aça bilərsiniz. Bunun haqqında da ətraflı danışmışıq bu menu üzərində. İndi keçək bu gün danışacağıq həm də taskbardan. Yəni, tapşırıqlar panelindən. Yəni ki, məsələlər panelindən, belə deyim. Bizə də elə gözləyin onu biraz böyüdüm o məsələlər panelinin üzərindəkiləri. Bizə də elə normal görsənsin. Belə qoy görsənsin. Onun haqqında danışacaq necə qoydum. Deməli, taskbarın ən sol küncündə birinci yerləşir widgetlər bölməsi. Bu nədir? Dünyada baş verən prosesləri, o cümlədən xəbərlər, hava haqqında ətraflı məlumatı mənə göstərir. Klaviatura kombinasiyası Win ilə bu hərfi. Yadımızda qalsın. Və belə deyək də, gördüyünüz kimi sol küncdə yerləşir. Win ilə W budur. Ha, yaxşımı? Bax, klaviatura kombinasiyası Win ilə W budur. Sonra burada yerləşir Start menu. Sistemin baş menusu, əsas menusu. Biz belə deyək də, bunu müxtəlif yollarla aça bilərik. O yollardan biri klaviaturadan Ctrl-dan Escape, ESC düyməsini sıxmaqdır. Ctrl, ESC. Yaxud klaviaturadan Win düyməsini sıxmaq. Və yaxud mouse'un göstəricisinin Start menunun üzərində bir dəfə vurmaqdır. Start menu digər versiyalarından fərqlənir müəyyən qədər. Birinci bu, bax, diqqət eləsəz, Start menunun. Birinci bunu da deyim ki, birini də deyim ki, Start menu, belə deyək də, tədbiqi proqramlarımıza daha cəhd daxil olmağı təmin edə bilən menudur. Həm də sistemdə, yəni, əsas elementlərdən biridir, yəni Start menu vacib məsələdir. Sistemin əsas menusu, belə deyək. Burada birinci yuxarıda, bax, görürsünüz, belə axtarış bölməsi var. Mən axtarış bölməsində nəsə yazmağa çalışan kimi məni keçirdir elə, bax, bu search-ün özünə axtarışlar bölməsi. Yadımızda qalsın. Sonra, belə bir şey deyim. Start menuda bir də var pin bölməsi. Pin nədir? Bura pin olunmuş proqramlarımız, belə deyək də, qovluqlarımızı, proqramlarımızı biz burada görə bilərik. Necə pin eləyə bilərik? Bax, bunun üzərində sağ düyməni vuraram. Açılan menuda pin to start əmri var. Onu bir dənə sıxarım. O gəlib, bura nə olar? Pin olunur. İndi gələcək. Harada olsa gəlib düşəcək. Yadımızda qalsın. Hər hansı bir qovluğumuzu, yaxud failimizi bir növ nədir? Bura pin eləməyimiz üçün. Sonra all bölməsini vurursan, burada isə bütün belə deyək də proqramlarımızı görə bilər. İndi mən bağlamışam, məndə göstərmir. Burada biz recently use it. Ola bilər izahda bağlamışam, izah verəndə sonra aktiv eləməmişəm. Son istifadə elədiyimiz faillər, belə deyək də, proqramlarımızı görə bilərik. O cümlədən ən çox istifadə elədiyimiz proqramlarımızı burada biz görə bilərik. Must use it ən çox istifadə elədiklərimizdir. Recently use it isə ən son istifadə elədiyimiz. Recently ən birinci burada görürsən, indi mən ola bilər izahda onu bağlamışam. Sonra isə buradan proqramlarımız əlifba sırası ilə belə deyək də düzülür. Görürsünüz. Bu qaydada onun üzərinə vurmaqla belə cəld axtarışda həyata keçirmək mümkün lazım həyata keçir. Sonra belə bir şey deyim sizə. Bu recommend bölməsindən isə ən son istifadə elədiyimiz, tez istifadə elədiyimiz belə deyək də faillərimizi burada görə bilərik. More bölməsində də keçməklə də bütün burada olanların hamısını bizə göstərilir. Ən son istifadə elədiyimiz, ən çox istifadə elədiyimiz belə faillərimizi burada görə bilərik. Sonra bu aşağı hissədə belə deyək də, bunun üzərindən vururam. Bu istifadəçi hesabını bax burada görə bilərsiniz. İstifadəçi hesabını siz burada görə bilərsiniz. Bu belə. Sonra belə bir şey deyim. Baxın. Burada indi diqqət eləsəz settings bölməsi var, həm qovluqlarım var, həm musiqi sənədlərim var. Bura özümüz əlavələr eləyə bilər, onun haqqında danışacağım. O settings pəncərəsi haqqında da danışacağım. Yəni, bunları özümüz bura əlavə eləyə bilirik sonra da. Bunu əlavə eləməyi də göstərəcəm.
Bu settings pəncərəsi haqqında da bir dəfə danışacağım növbəti dərs. Deməli, bunun üzərindən vursam, burada look əmri var. Bu sistemi kilidə salır. Klaviatura kombinasiyası Win-lə L hərfidir. Sonra burada sleep əmri var. Sleep kompüteri yuxu rejiminə salır. Bu nə deməkdir? Bu elektrik enerjisinə qənaət eləmək üçün nəzərdə tutulmuş rejimdir. Elə bil sən sleep rejiminə keçəndə kompüterin RAM, yəni RAM-da saxlanan bütün nə varsa gedir avtomatik olaraq sərt diskə yazılır və kompüter sönmür, amma ki elektrik enerjisinə qənaət edir. Shutdown kompüteri söndürür, restartda təzədən başlanır. Siz bu bölməni klaviaturadan, buna oxşar bir bölməni Alt F4 düyməsini sıxmaqla da aça bilərsiniz. Alt F4. Bax, diqqət eləsəz, görürsünüz, belə bir hissə çıxdı. Burada, yəni, bunu açma məqsədim odur ki, burada bayaqki hissədə göstərdiyim müəyyən əmrlər var ki, onlar yoxdur, burada olan əmrlərin, onlar orada yoxdur. Switch users əmri var. Bu nədir, bilirsinizmi? Belə deyək də, kompüterimin mənim də Windows-dan istifadə edəndə Microsoft hesabım olmalıdır, düzdürmü? Öz hesabımdan çıxış eləmədən başqası da mənim kompüterimdən istifadə edə bilər. Bu switch users əmrini aktiv edərsənsə, elə bil öz hesabından çıxmadan başqası sənin kompüterindən istifadə edə bilər. Sign out əmrində isə hesabdan çıxış baş verir. Konkret, yəni bunun üzərindən vursan, sən hesabından çıxış baş verə bilər. Və bir növ, belə deyək də, sənə bunun üzərindən vurub bu rejimə keçəndə sənə sual verir ki, əməli yaddaşın məzmununu da, yəni saxlayım mı, yəni sərt diskə yazım saxlayım mı, yoxsa silinməyini istəyirsən? Yəni silinməyini istəyirəmsə, deyirəm silirəm, saxlamanı istəyirəmsə, deyirəm saxlayım. Sleep rejimi isə yenə kompüter yuxu rejiminə saldı, shutdown söndürür, restartda yenidən başladı. Bu hissəni açmaq üçün də klaviaturadan Alt F4 düyməsini sıxdım mən. Daha sonra Start menudan başqa nə danışmaq olar? Start menunun kontekst menusu var. Start menunun kontekst menusunu açmaq üçün Shift F10 düyməsindən istifadə olunmur. Win-X düyməsindən istifadə olunur Start menunun kontekst menusunu açmaq üçün. Burada diqqət etsiniz, bax bu birinci bölmədən biz kompüterimizdə olan bütün proqramlarımızı burada görə bilərik. Bax bu birinci bölməyə daxil olunur. Onlar üzərində iş görə bilərik. Məsələn, silə bilərik müəyyən işlərimizi, yəni özümüzə uyğun da məqsədimiz nədirsə o işi görə bilərik. Daha sonra bax bunun üzərindən vursam mobil center. Bu elə bir ki, belə deyək də, bundan qabaqçı versiyalarda da mövcuddur. Ekran parlaqlığını, nə bilim, səslə, batarya ilə bağlı müəyyən tənzimləmələrimi buradan yerinə yetirə bilərəm. Əlavə monitor qoşmaqla bağlı məsələn. Power option-dakı kompüterimin o bataryasından bağlı müəyyən hansı ki, bayaq bu hissəyə bir dəfə daxil olmuşdum. Müəyyən o batarya ilə bağlı yuxu rejiminə düşmə vaxtını, yaxud enerjiyə qənaət rejiminə məsələn buradan keçid edə bilərsən. Bataryanın necə işləməsinə məsələn buradan baxmaq mümkündür məsələn. Deməli, event view isə mənim kompüterimdə hansı proseslər baş verir? Yəni, mənim kompüterimdə nələr olur, hamısını bilməm nədir, buradan görə bilərəm. Bax, belə bir şey. Biraz vaxt alır onu açılmağa təmiz. Daha sonra sistem bölməsini vuranda isə burada nə eləmək olur? Mənim, bunu bir neçə yerdən də açmaq olar. Kompüterimin öz daxili, məsələn, qrafik kartın həcmini, yəni ekran kartından söhbət gedir. Kompüterin ümumi yaddaşını, RAM-ını, əməliyyat sisteminin növünü, nə bilim, kompüterin nəsli haqqında, ətraflı məlumat, mərtəbəliyi haqqında ətraflı məlumat ala bilərsin. Sonra burada var Device Manager. Buna deyirlər qurğu meneceri. Bir dəqiqə açılsın. Bu elə bil ola bilər də hər hansı bir driver problemi yaşayırsansa, qurğularla bağlı müəyyən tənzimləmələrini yerinə yetirə bilərsən. Kənardan qoşulan qurğuların o driverlərindən bağlı. Sonra bu şəbəkə ilə bağlı bu da disk meneceridir. Yəni kompüterin o disk sahəsini açır. Buradan o sərt diskin virtual bölünməsini də təyin eləmək olar da. Yəni D diskinə, C diskinə, əgər sistem yazanda. Bu da ümumi kompüter meneceridir. Bir növ bayaqki ümumi hissəni açacaq da. Yəni kompüterimlə bağlı müəyyən tənzimləmələr, əlavə qurğularla bağlı müəyyən tənzimləmələr yenə buradan yerinə yetirə bilərsiniz. Daha sonra bu terminal əmrli sistemdir. Kod yazmaqla, komanda verməklə kompüteri idarə edirsən burada.
O vaxt belə idi ilk əməliyyat sistemləri. Settings pad, Task Manager üzr istəyirəm. Task Manager haqqında bir dəfə də danışacağıq. Bu doğmuş proqramlarımızın, asılı qalmış proqramlarımızın bir növ işini sona çatdırmaq. Onlar üzərində məsələn belə deyək də, tutaq ki, donubdur. Belə deyək də, bağlanmır. Onun üzərinə gələrsən, bir dənə seçərsən bunu, end task eləyərsən, işini sona çatdırır. Və yaxud belə izah edeyim. Onların necə işləməsi ilə bağlı müəyyən tənzim, bax, diqqət eləsən, nə qədər prosesor istifadə olunur, nə qədər yaddaş istifadə olunur, hamısını burada görə bilərsin. Onun üçün nəzərdə tutulur. Bunun task menecerin, yəni klaviatura kombinasiyası, əsas klaviatura kombinasiyası Ctrl-Shift-Escape-dir. Bir alternativ var. O birbaşa task meneceri açmır deyə onu alternativ deyir. Amma onu qurmaqla da ora daxil ola bilir task meneceri. Alternativi Ctrl-Alt Delete-dir. Amma əsas Ctrl-Shift-Escape. Settings pəncərəsinin üzərindən burası olsa, bizim o parametrlər bölməsini açır da, yəni tənzimləmələrdə. Bunun haqqında bir dəfə danışacağıq istəyirəm. Sən onu klaviaturadan Win ilə I hərfini sıxmaqla da aça bilərsən həmin hissəni. Settings pəncərəsi. Bunun haqqında növbəti dərsimizdə bir dəfə danışacağıq. Daha sonra File Explorer pəncərəsini açır, yəni ZIS PC-nin üzərində vurduğumuz bayaq açılan hissəni açır, yəni bax bu hissəni açır. Diqqət etsiniz, 2 dəfə qafiyə vurdum, açıb onu. Aha. Sonra belə bir şey deyil. Bu axtarış bölməsidir. Axtarışa keçid edirik bunu. Sonra burada nə var? Bunun kontekst menüsündür. Run var. Klaviatura kombinasiyası WinR-dir. Cəld axtarış belə deyək də. Məsələn, WinWord yazmaqla Word aça bilərsən. Cəld axtarış. Sonra burada var, hansı ki, bu əmrlər haqqında da bayaq danışdıq. Bu da desktop. Yəni sən nə açıbsansa, fərqi yoxdur. Məsələn, gəlib bunu vurmaqla desktopun üzərindən iş masasını görə bilərsən. Bu belə. Bundan başqa, bunun bayaq yadınıza gəlirsə, bu hissədə mən onun menusundan danışmadım ki, danışacağım. Start menunun menusundan söhbət gedir, əlavə tənzimləmələri yerinə yetirə bilərik. Bizə deyil də. Deməli, buradan nə eləmək olar start menuda? Start menudan birinci, yəni o start menu müəyyən tənzimləmələrində görünüşünlə bağlı müəyyən tənzimləmələrini buradan yerinə yetirə bilərik. Məsələn, bax, belə deyək də, more pins bölməsini vurmaqla, məsələn, belə olanda necə olacaq? Bax, diqqət etsəniz, o recommended bölməsi belə görsənir, düzdür, aşağısı. Biraz o pin olunmuş proqramların da hamısını göstərir. Məsələn, default olanda belə göstərir, susma rejimində. Bax, diqqət etsəniz, gördüyünüz üçün. Hamısını göstərir, amma recommended daxilindəki proqramları da göstərir. Astıqlarını. Məsələn, indi daha bu formada göstərəcək. Onun üçün məsələ. Sonra show recently add apps. Bu nə deməkdir? Son istifadə elədiyimiz proqramlarımızı biz nədir? Burada görə bilərik istəsək. Son istifadə elə. Bunu aktivləşdirmişəm. Yəni görsənəcəyim. Must use etsə ən çox istifadə elədiyimiz proqramlarımızı orada görə bilirik. Bu nədir? Bu recommend bölməsində bir də File Explorer-in daxilində müəyyən belə deyək də, o proqramlarımızı da, yəni bizə göstərmək üçündür. Məsələn, bura bax, indi məsələn, PowerPoint-in üzərindən vursan, diqqət eləsən, PowerPoint-də istifadə zamanı açdığım fayllarımı görə bilərəm. Yaxud recommend bölməsində gördüyüm kimi fayllarımı görə bilirəm. Yaxud da File Explorer-in daxilində deyini qaydada. Bax, indi məsələn, bunu pasivləşdirirəm. Diqqətli baxsınız, onlar göstərir. Məsələn, bunun üzərində sağ düyməni vururam, görsənmir. Məsələ bu. Bu da mənim belə deyək də, elə bil ki, necə izah edeyim onu sizə, bu tarixçəmlə də, web saytın tarixçəsinlə bağlı, yəni web brauzerlərimlə bağlı müəyyən tənzimləmələri yerinə yetirir, o qədər vacib deyil. Bu bölmə nədir bəs? Bu bölmə mənim elə bil, necə deyim, belə izah edeyək də, bunu belə izah edeyim. Bax, bu necə deyim, müəyyən təklifləri bizə göstərir, bax, bu bölmə. Bax, bu bölmə bizə müəyyən təklifləri göstərir. Microsoft-la olan. Müəyyən təkliflərimizi bizə göstərir. Onun üçün nəzərdə tutulur.
Sonra bu da məsələn hesabımla bağlı müəyyən bax bu notification bölməsi, account Microsoft hesabımla bağlı necə deyim, elə bil ki, müəyyən dəyişikliklər olanda, Microsoft hesabım təhlükə altında olanda bizə xəbərdarlıq edir də, aktiv eləmişik. Bu da orada görsənən, yəni diqqət eləsəz o start menu bax bu hissədə görsənən nə görsənsin, nə görsənməsin. Onun hamısını buradan təyin etmək olar. Necə deyil gözləyib. Start menu həmin. Hə. Və bu bölmədən məsələn bunun üzərindən vururam. Orada hansı qovluq görsənsin, hansı məsələn. Ben bunu pasivləşdirəm, onun yerinə pitcəni aktivləşdirirəm. Bax bura. Diqqətli baxsaz. İndi orada pitcə görsənir. Orada yəni bu start menuda aşağı hissədə hansı qovluğunu görsənsin, hansı görsənməsin, onu buradan tənzim edir. Bax, bizə uyğun olaraq seçib əlavə edə bilərik. Məsələn, bax, hamısını pasivləşdirə də bilərsiniz. Diqqətli baxsaq, yoxdur heç biri. Məsələn, onun üçün nəzərdə tutulur. Start menunun daxilindən nə lazımdır danışdıq. Heç nə qalmadı. Sonra start menudan sonraki hissə burada yerləşir search, axtarış. Bunun ikonunu dəyişmək də olur, dəyişəcəm. Bu nədir? Bu elə bil ki, belə deyək də, bizə axtarışı həyata keçirməyimiz üçün bunu biz klaviaturadan Win-dən S hərfini sıxmaqla, Win-dən G hərfini sıxmaqla aça bilərik. Yaxud elə gəlib ikonun üzərindən vurmaqla da aça bilərik. Bu axtarışı həyata keçirməyimiz üçün, müəyyən axtarışlarımızı həyata keçirməyimiz üçün. Bu gördüyümüz task view-dur. Bu elə bil ki, bizim belə deyək də, yeni virtual iş masası yaratmağımıza, həm də son istifadə elədiyimiz bütün görsüz fayllarımızı bizə göstərir. Yeni virtual iş masası yaradır. Eyni zamanda son istifadə elədiyimiz fayllarımızın hamısını bizə göstərir. Klaviatura kombinasiyası bunun belə deyək də, Win tabdır, yəni o task view-nu açmağın klaviatura kombinasiyası Win-lə tab düyməsidir. Yeni iş masası, yəni virtual iş masası. Bax, görürsünüz, desktop 5-dir. Bunu ləğv edeyim, bizə deyirə gözləyir. Bizə deyirə. Yeni virtual iş masası yaratmaq qısa olsa Win Control D hərfidir. Görsən, birini də yaratmaq. Görsən, 6-cını da yaratdım. Win Control sağa ox, Win Control sola oxsa o iş masaları arasında keçid eləmək üçündür. Bax, birinədir. Gördüyünüz kimi. Win Control F4 isə o iş masasını ümumiyyətlə ləğv eləmək üçün. Win Control F4 düyməsi o iş masasını ümumiyyətlə ləğv edir. Yadımızda qalsın. Bu da nə oldu? Task view oldu. Tapşırıq görünüş rejimi, yenə deyirəm, bizim aktiv proqram pəncərələrimizi bizə göstərdi orada və belə deyək ki, yeni iş masası biz elə bil buradan həm də yarada bildik. Win Control Win tab qısa yolu idi. Win Control D yeni iş masası yaratdı. Win Control F4 iş masasını ləğv elədi. Win Control sağa, Win Control sola o iş masaları arasında keçid elədi. Buradan o tərəfə isə burada elə bil ki, pin elədiyimiz və aktiv proqramlarımızı bizə göstərir. Biz hansı proqramlarımızın aktiv olduğunu hardan bilərik? Diqqət eləsək, burada altından xətt çəkilənlər var. Bizə aktiv proqramlarımızı göstərir. Altından nəyə ki, xətt çəkilib var? O bizə nədir? Aktiv proqramlarımızı göstərmək üçündür. Məsələn, altından xətt çəkilən nə varsa bizə aktiv proqramlarımızı göstərir. Və diqqət eləsəz, altında xətt çəkilməyən əmrlər var. Onlar nədir bəs? Bura onun pin olunduğunu göstərir hər hansı bir. Belə deyək də, məsələn, bunlar bağlayın. Bunlar bağlayın. Bax, diqqət etsən, onun altına xətt çəkilməyib. Yəni, bunun burada pin olunduğunu göstərir. Siz hər hansı bir proqramı necə bura pin eləyə bilərsiniz? Yəni, altından xətt çəkilməyən proqram normalda buradan getməlidir. Yəni, bağlayacaq. Amma bunlar getmir bəziləri var ki, niyə? Çünki bura pin olunubdur. Necə pin eləyərsiniz, onu deyim sizə. Siz onu bura pin eləmək üçün, belə deyək də, elə bil ki, ya onu bura çəkib ata bilərsiniz, belə deyək bunun üzərində.
Yaxud bu proqram burada aktiv olduğu zaman onun üzərində sağ düyməni vurarsınız. İndi bu bura pin onluq deyə pin yazılır. Pin olunmasa elə pin to taskbar yazılır. O pin to taskbarın üzərindən vurarsınız, bura pin olunur. Və yaxud hansı proqramı bura pin eləmək istəyirsinizsə, onun üzərində sağ düyməni vurarsınız. Açılan kontekst menüdən pin to taskbar əmrini sıxa bilərsiniz. Məsələ budur. Onun üçün nəzərdə tutun. Açılan menüdən pin to taskbar əmri nədir? Təbii ki, sıxmaq olur. Bu belə. Davam edək qaldığımız yerdən. Sonra bir də bir şey deyim. Burada olan aktiv pəncərələrdən birindən digərinə keçid eləmək üçün isə klaviaturadan Alt Escape düyməsindən istifadə edə bilərsən. Alt, bir də nə? Escape. Bax, diqqət eləsəz, görürsünüz aşağıda keçir. Alt Escape. Və yaxud sən Win məsələn 2-ni sıxmaqla Microsoft Store açarsan. Məsələn, Win 3-ü sıxmaqla Zoom-u aça bilərsən. Win 4-ü sıxmaqla məsələn kontrol paneli nədir? Aça bilərsən. Məsələ budur, ardıcıl şəkildə. Və bir şey də deyim sizə. Siz taskbarı klaviaturadan Win T hərfini sıxmaqla klaviaturadan idarə edə bilərsiniz. Bax, Win T-ni sıxdım, bu rejimə keçdim. Bax, görürsünüz, indi çərçivəyə alır, hasar keçim. Sola işləyirəm mən üzərində. Win T hərfini sıxmaqla bu rejimə keçid edə bilərsiniz. Və məsələn, gəldim, məsələn, bura, indi Enter sıxdım, Microsoft Edge açılacaq. Elə bir Win T rejimi, Win T-ni sıxanda o taskbarı mouse olmadan klaviatura vasitəsilə idarə edə bilərsiniz. Bu qədər də bunu da anlayın. Və belə bir şey də deyim ki, taskbar köhnə versiyalardan fərqli olaraq bu gündə sən dəyişənməsin. Yəni sağa, sola, standart halda, normal halda, yəni Windows 11-də bu artıq mümkün deyil. Windows 10-da var idi, 7-də var idi, 8-də, indi artıq deyil. Yəni ekranın sonuna, ekranın sağına, ekranın yuxarısına artıq dəyişmək mümkün deyil taskbar. Burayda da bundan anlayın. Bu sol künc, bura isə deyəcək naviqasiya sahəsi. İndi mən bura əlavələr çox eləmişəm, özümə ehtiyac olub deyə. Normalda belə olur. Burada ən sağ küncdə Show Z Desktop yerləşir, yəni iş masası. İş masasını görsət. Bu nə deməkdir? Bax, belə deyək də, bax, diqqət eləsən belə görsənir, düzdür? İndi bax, gəlirəm aşağı küncə bir dənə belə vururum. Bütün pəncərə, yəni neçə dənə pəncərə açmanın asılını aşağı küncə gəlib bir dənə, bax, bu sağ aşağı küncə gəlib bir dənə belə vurmanla bütün pəncərələri nədir? Taskbara ata bilərsən. Yadınızda qalsın. Bu belə. Həmin işi klaviaturadan Win D-ni sıxmaqla da yerinə yetirə bilərsən. Ya Win M-i sıxmaqla da yerinə yetirə bilərsən, amma Win M ayrı funksiyalar danışacaq, onunla heç bir əlaqəsi yox. Win D-ni sıxmaqla da yerinə yetirə bilərsən. Yəni pəncərələr nədir? Taskbara düşür, iş masası görsənir. Bu bildirişdir, notification bu bölüm. Bu bölümdə notification sahəsi gedir. Burada məsələn bunun üzərinə vurmaqla o bildirişlər bölməsini gizlədib göstərmək olar. Sən bildirişlər bölməsini klaviaturada Win-lə N hərfini sıxmaqla da gizlədib göstərə bilərsən. O cümlədən köhnə versiyalarda Option Center var idi. Burada da var idi, sadəcə olaraq müəyyən qədər dəyişiklik olubdu. Sən Win-lə A-nı sıxanda isə Option Center açarsan buradan. Option Center. Bax, məsələn, bunun üzərinə vururam. Bax, bunu vuranda naviqasiya sahəsini açırsan. Bunu vuranda klaviaturadan naviqasiya sahəsi nədir? Bir növ belə deyək də, o gələn bildirişləri bizə göstərmək üçündür. Amma indi Action Center açmaq üçünsə klaviaturadan Win-lə A-nı sıxa bilərsən və yaxud elə bax, bunların üzərindən vura bilərsən. Buradan nə etmək olar? Wi-Fi ilə bağlı, Bluetooth ilə bağlı, ümumiyyətlə belə deyək də, o telefonlarda yuxarıdan aşağı çəkirik, Samsung modellərdə, iPhone-larda aşağıdan yuxarı çəkirik. Həmin hissədir. Action Center, yəni digərlərinin fərqlənilməyə qədər interfeys dəyişikliyi. Bu belə. Deməli, Win-lə A hərfini sıxmanı Action Center açarsan, Win-lə N hərfini sıxmanı naviqasiya paneli açarsan. Burada da yenə dil bataryanı, səslə bağlı, Wi-Fi göstəricisi ilə bağlı. Bu bölmədə də dil panelini görə bilərsən. Sən klaviaturadan Ctrl-Shift, Alt-Shift, yaxud Win-Space düyməsini sıxmanla dil dəyişə bilərsən. Yəni, burada ekran klaviaturasını görə bilərsən.
Belə şeylər. Burada isə, məsələn, burada olmağını istədin, amma görsənməyəni istədin, müəyyən əmrlər, bax, buradan da görə bilərsin. Bu da belə. Sonra, deməli, başqa, bir də danışaq taskbarın kontekst menusundan. Onun üzərində vuranda birinci task manager açılır. Bunun haqqında danışmışıq ətraflı. Task manager donmuş, asılı qalmış proqramlarımızı bizə göstərdirdi. Bizə göstərdim onu. Və belə deyək də, müəyyən o kompüterin işləməsinə, prosesorun nə qədər istifadə olunmasına, RAM-ın nə qədər istifadə olunmasına hamısını buradan nədir görə bilərəm. Ctrl Shift Escape əsas qısa yolu idi. Alternativ də Task Manager Ctrl Alt Delete. Taskbar Settings bölməsinə daxil olur. Deməli, burada nə etmək olar? Buradan müəyyən qədər interfeys dəyişikliyi olur Windows-una baxanda. Deməli, bax, search axtarış deməkdə bunu görürsünüz. Bax, onu məsələn gizlədə bilərəm ümumiyyətlə. Və yaxud onu belə bu formada, lupa formatında və yaxud belə ikon kimi bax bu formada belə göstərə bilərəm və yaxud belə qutu formatında da göstərə bilərəm daha belə. Onun üçün nəzərdə tutum. Sonra task view-nu bax buradan gizlədir. Göstərə bilərəm. Widgetlər bölməsi bax bu sol künc. Görürsünüz də aşağıda. Bax onu gizlədib göstərə bilərəm. Onun üçün onu ötərəm. Sonra bax burada belə deyək də, əsas məsələ, bax bu pen menu nədir? Bu pen menu elə bil ki, belə deyək də, kompüterimi bu qələmlə işə qoşanda aktiv olur adətən, onunla bağlı müəyyən tənzimləmələr yerinə yetirir. Ekran klaviaturasını, məsələn, bax, ekran klaviaturasını, məsələn, nevə heç vaxt göstərmir. Ekran klaviaturası, bax, burada da yoxa çıxdı. Məsələn, belə deyək də, həmişə görsət. Bir də ki, bu nədir? Bunu elə bil ki, fiziki klaviatura, yəni normal klaviatura olmayanda ekran klaviaturası görsəniz. Hal-hazırda var deyə görsənir. Məsələ bu. Bu tree icon elə bil bu naviqasiya bölməsi. Bax, bu aşağı hissədir. Tree icondadır. Steam tree iconda deyirlər ona. Elə bil ki, o naviqasiya bölməsində nə görsənsin, nə görsənməsin. Bax. Bu hissədən söhbət gedir. Bax, burada nə görsənsin, nə görsənməsin. O, buradan təyin olunur. Belə deyil. Ümumiyyətlə, bax, bu bölmədə nə görsənir, nə görsənməsi buradan təyin olunur. Aktivləşdirsə görsənir. Sonra bu bölməyə daxil olsa, burada taskbar alignment var. Diqqət eləsə, start menu, bu görsün, indi mərkəzdən. Bax, diqqətli baxsaq, left, sola gedəcək. Gördünüz? Center vurmaqla da nədir? Mərkəzə gəlir. Avtomatik hasil taskbar. Bu nə deməkdir? Taskbar müvəqqəti olaraq gizlədir. Sən masum görsənsin, aşağı gətirsən əgər, bax, bura, taskbar qayda görsənir. Müvəqqəti olaraq gizlədir. Taskbar masum görsənsin gətirəndə nədir? Görməyimiz üçün. Bunun üzərində sağ düyməni bura daxil olar. Bir də passivləşdirir. Bu nədir bəs? Bura bax, zəhmət olmasa. Bu bildirişləri bizə gizlədib görsənir. Bu əmrimiz nə varır bəs? Bu əmrimiz flash yazılır. Bu elə bil ki, hər hansı bir proqramdır, nədir? Ona bildiriş gələndə onun üzərində bir növ parlaqlıq olur. Windows 11-də var belə bir şey. O parlaqlığı görsənsin, görsənməsin. Yəni, parlaqlıq fərqlənmə olur da. O fərqlənmə olsun, olmasın. O təyin, onu gizlədib görsənir. Bu passiv olan əmrimiz isə elə bil ki, belə deyək də, bir neçə monitordan istifadə edirəmsə, bütün monitorlarda taskbarın görsənməsini tənzim edə bilir. Məsələ budur. Bu belə, yadımızda qalsın. Bu nədir? Bəs bu da o taskbar, bu növbəti passiv olan. O taskbarın üzərində bütün monitorlarda, bütün belə deyək də, proqramlar mı görsənsin, yoxsa seçdiyin mi proqramlar görsənsin, onu tənzimləyə bilərsən. Bu isə, bax, bu əmrimiz. Bu elə bil, bax, tutaq ki, sizə bir görüntülü zəng gəlir kompüterinizə. Siz hər hansı bir pəncərəni qarşıdakı şəxsin görməsi üçün onda görüntülü zəng gələndə burada bir əlavə əmrimiz çıxır. O pəncərəni qarşıdakı şəxs görmək üçün həmin pəncərəni o əmrin üzərindən vurub paylaşa bilərsiniz o şəxs görməsi üçün.
Onun üçün nəzərdə tutun. Bu belə. Sonra bu nədir bəs? Bax, diqqətli baxsaq, bax, bu növbəti əmrimizdən söhbət gedir. Aşağı küncə vuranda nə oldu? İş masası görsənmişdi, düzdür? İndi bunun qrafikasını götürürəm. Bax, diqqət elə. O elə bil onu aktivləşdirib pasifləşdirmək üçün bu əmrimiz. Kontrol nəzərdə tutun. Bax, indi bura bax. Həqiqətən işlər. Məsələ bu. Kombinə taskbar butons. Bu nə iş görür? Deməli, bu diqqət eləsəz indi taskbarın üzərində ikonlar görsənir, adları görsənmir açdığımız proqramların. Və sən hər hansı bir proqramdan bir neçə dənə açası olarsansa, həmin proqram birinin altına yığılır. Bax, diqqət eləsən, hal-hazırda 2 dənə Word sənədim var, amma bir dənə Word sənəd kimi görsənir. Məsələ nədir? O yığılmanı təmin edir. Bax, bu always rejimində olanda. Adlar görsənmir, ikonların özü görsənir və bir növ belə deyək də, elə bil ki, necə deyib, avtomatik qruplaşma baş verir. Bu rejimdə necə olur bəs? Bu rejimdə ad da görsənir, ikon da görsənir. Qruplaşma taskbarın üzərində yer çatmayanda baş verir. Bəs bu nədir bu nevə? Bu nevə rejimində qruplaşma heç vaxt baş vermir. Ad da görsənir, ikon da görsənir. Məsələ budur ki, bax, bu formada hamısını görsənir. Gördüyünüz kimi. Bax, yer çatmayanda da belə bir şey ortaya çıxır. Onun üzərinə vurmaqla görə bilərsiniz. Ad da görsənir, ikon da. İndi adın görsənməsə budur ki, burada obyekt çox açılıb, ona görədir. Ad da görsənir, ikon da görsənir. Qruplaşma yer çatmayanda baş vermir deyə bir şey yoxdur. Burada qruplaşma ümumiyyətlə baş vermir. Always-də avtomatik qruplaşma baş verir. Ad görsənmir, ikon görsənir sadəcə. When taskbar is full-da qruplaşma yer çatmayanda baş verir. Ad da görsənir, ikon da görsənir. Nevədə ümumiyyətlə qruplaşma baş vermir. Ad da görsənir, ikon da görsənir. Bu belə. Yadımızda qalsın. Onun üçün nəzərdə tutun. Sonra bu isə elə bil belə deyək də bu elə bil, bax, bu similar taskbar butonuz. Bunun üzərindəki obyektlərin ölçüsü həmişə nə olsun? Balaca olsun. When taskbar is full-da isə bir növ taskbarın üzəri dolu olduqda balaca görsənsin. Nevədə isə bir növ belə deyək də həmişə böyük görsənir. Gördük. Bax, burada ikonlar həmişə balaca olur. Burada ikonlar taskbarın üzərində yer çatmayanda balaca olur. Nevədə isə həmişə böyük olur. Məsələ bu. Onun üçün nəzərdə tutun. Başqa burada nə qaldı? Başqa heç nə qalmadı. Hamısından danışdıq məncə. Başqa heç nə qalmadı. Deməli, bizim qaldı bir də ayrı funksiyalarımız. Onun haqqında da növbəti dərsimizdə mütləq şəkildə danışacağıq. Ayrı funksiyalar və ümumiyyətlə növbəti hissəsi də, yəni Windows-un növbəti hissəsi haqqında növbəti dərsimizdə danışacağıq mütləq şəkildə.